Rejim Azərbaycanda siyasi represiyaları epidemiya əleyhinə karantin rejiminin pozulması adıyla həyata keçirir. Bu başlıqla siyasi fəal Rafiq Təmrazov məlumat paylaşıb. Azərbaycanda 9 aprel 2020-ci ildə siyasi müxalifətə və media işçilərinə növbəti represiya dalğası başlamışdır. Belə ki, AXCB üzvləri Faiq Əmirli, Ruslan Əmirli, eyni zamanda Xalq Cəbhəsi Partiyasının rəhbərliyində təmsil olunan Nicat Abdullazadə də 30 sutkalıq həbs cəzası ilə mükafatlandırılmışlar. Bundan savayı elə həmin gün Abşeron rayon məşğulluq idarəsinin qarşısında sosial problemləri işıqlandırmaq istəyən, insanlarla bağlı çəkiliş etmək istəyən Korrupsiya yoxdur səhifəsinin əməkdaşı Natiq İspatovda saxlanılıb və 10 apreldə məhkəmə qərarı ilə o da digər saxlanılar kimi epidemiya qaydalarını pozmaq adı altında 30 sutkalıq inzibati həbsdə məhkum edilmişdir. Xatırladaq ki, yeni həbs edənlərin hər biri daha əvvəllər siyasi hakimiyyət tərəfindən həbs edilmiş adamlardır. Faiq Əmirli siyasi məhbus olmuş, Nizaq Abdulzadə isə siyasi mövqeyinə görə həm həbs edilmiş, həm də daim təzyiq altında olanlardandır. Natiq İspatov isə mühacirlikdən vətənə qayıtdıqdan sonra həbs edilmiş və işkəncə almışdır. Natiq İspatovun bu dəfəki həbsi isə koronavirus əleyhinə karantin zamanı sosial problemlərini dilə gətirən vətəndaşların fikirlərini ictimailəşdirməsinə görə həyata keçirdiyi güman edilir. Xüsusilə, bir neçə gün əvvəl Abşeron rayon məşğulluq idarəsinin qarşısında duran və iki körpü uşağını yeməyə çörəyin olmadığını dilə gətirən qadınla bağlı etdiyi çəkilişə görə cəzalandırılmış demək olar. Sonda isə koronavirus dövrü başlayınan siyasi mövqeyinə görə həbs edilənlərin bir çoxunu diqqətinizə çatdıram. Aqil Ümbətov, Ruhi Xəstəxana, Anar Məlikov, 10 sutka, Ruslan Əmirov, 30 sutka, Elçin Məmməd, cinayət işi, Faiq Əmirli, 30 sutka, Tofiq Yaqublu, cinayət işi, Samir Babayev, 30 sutka, İlham Əliyev, cinayət işi, Nizat Abdullazadə, 30 sutka, Fuad İsmailov, 30 sutka, Elvin Mürvətoğlu, cinayət işi, Natiq İspatov, 30 sutka, Şakir Məmmədli, 15 sutka, Vəfadar Əliyev, 30 sutka. Statın sonu. Azərbaycan Xalq Cəbhəsi Partiyasının daha bir üzvü Ruslan Əmirovun da həbs olunması xəbəri yayılıb. Bu barədə partiyanın mətbuat xidmətinə məlumat verilib. Məlumatda bildirilir ki, eyni zamanda partiya sədri Əli Kərimlinin ictimai əsaslarla mühafizəçisi olan Ruslan Əmirov azyaşlı övladına həkimə apararkən tutulub. Onun elə xəstəxanalardan birinin yaxınlığında uşaqla birlikdə saxlandığı deyilir. Uşağın səhhətində problemlər vardı, ona görə həkimə aparıb. Elə uşaqla birlikdə saxlayıblar. Uşağı qohumuna veriblər, Ruslan Əmirov isə buraxmayıblar. Faiq Əmirli kimi onu da məcburi şəkildə cip maşına mindirib aparıblar deyə məlumatda deyilir. Nərmanov rayon məhkəməsinin qərarı ilə Ruslan Əmirov 30 sutka inzibati həbs cəzası alıb. O, İnzibati Xətalar Məcəlləsinin 211-ci epidemiya əleyhinə rejimin sanitariya, gigiyena və karantin rejiminin pozulması maddəsini pozmaqda təqsirli bilinib. Videobloger Natiq İspatov aprelin 9-unda 30 sutka inzibati cəza alıb. O, İnzibati Xətalar Məcəlləsinin 211 karantin rejimi pozulması 535.1 polis işçisi və ya hərbi qulluqçu ictimai qaydanın mühafizə vəzifələrini icra edərkən onların qanuni tələblərinə qəsdən tabi olmamağa görə maddələrlə ittiham olunub. Bu barədə məlumat yayan onun yaxınları bildirib ki, Natiq İspatov Abşeron Məşğulluq İdarəsinin qarşısında narazılıq edənlərdən reportaj hazırlayarkən saxlanılıb və yerli məhkəmə haqqında hökm çıxarıb. Natiq İspatov 2017-ci ilin yanvarında Hollandiyaya mühacirət edib. 2019-cu ilin iyun 9-da onu həmin ölkədən deport ediblər. Azərbaycana gəldikdən 3 gün sonra onu yaşadığı binanın yaxınlığında saxlayıblar. Natiq İspatov iyulun 12-sində Binəqədi rayon məhkəməsinin qərarı ilə polisə müqavimət İnzibati Xətalar Məcəlləsinin 535.1-ci maddəsi ilə 30 sutka həbs edilmişdir. O Facebookda korrupsiya yoxdur səhifəsinin və 7gün.az saytının əməkdaşıdır. Milli Şuranın və Müsavat Partiyasının üzvü Tofiq Yaqubunun vəkilləri onun haqqında həbs qərarı çıxarılan məhkəmə icrasının protokollarının saxtalaşdırılığı iddia edir. Bu barədə Tofiq Yaqubunun qızı Nigar Həzi danışıb. Nigar Həzi bildirir ki, Nizami rayon məhkəməsinin atasının həbsi ilə bağlı qərarını alanda məhkəmədə səslənən fikirlərin təhrif olunduğu ortaya çıxıb. Onun sözlərinə görə həbs qərarından verilən apellyasiya şikayətinə baxılması da bu yüzdən yubanır. Protokolların saxtalaşdırılması ilə əlaqədar vəkil iradlarını yazıb məhkəməyə qeydlər verib. Bildiyimizə görə, apellyasiya məhkəməsi də həmin qeydləri Nizami rayon məhkəməsinin qərarı çıxaran hakimə göndərib. Hakim öz rəyini bildirəndən sonra apellyasiya şikayətinə baxılacaq. Şikayət təxminən 15 gün əvvəl verilib. Nigar Həzrin sözlərinə görə, Amnesty International Beynəlxalq İnsan Hüquqları Təşkilatı gələn həftə Tofiq Yaqubun azadlığa buraxılması üçün kampaniya başlayacaq. Kampaniya müddətində müxtəlif ölkələrdən Azərbaycan Prezidenti İlham Əliyevə məktublar göndəriləcək. Tofiq Yaqubunu azad etmək tələb olunacaq. 2007-ci ildə siyasi motivlərlə 14 il azadlıqdan məhrum olunan Cahangir Kərimovun yaxınları ölkə başçısı İlham Əliyevə müraciət ediblər. Onlar azad olunmasından 3 ay qalmış Cahangir Kərimovun onkoloji xəstə olan anası ilə görüşməsinə dövlət başçısından kömək istəyiblər. Bu barədə Cahangir Kərimovun yaxınları danışıb. Onlar xatırladılar ki, Cahangir Kərimov 3 il əvvəl atası vəfat edəndə də dəfnə buraxılmamışdı. İndi anasının durumu ağırdır. Heç olmasa vidalaşmaya buraxsınlar. Elvin tək oğuldur, bacısı da ailəlidir. Onsuz da 3 ay sonra həbs müddəti bitəcək. Cahangir Kərimov 2007-ci ildə MTN-in Səidin dəstəsi əməliyyatı nəticəsində həbs olunaraq
Cinayət Məcəlləsinin 218 cinayətkarla birlik yaratma, 274 dövlətə xəyanət, yalnız ağır və xüsusi ağır cinayətlərin törədilməsinə yönəlmiş hazırlıq, 180.3.1 soyğunçuluq mütəşəkkil dəstə tərəfindən törədildikdə, 278 hakimiyyəti zorla ələ keçirmə və zorla saxlama, 228 qanunsuz odlu silah saxlama, 204 saxta pul və qiymətli kağızlar hazırlama və ya satma, 234 qanunsuz olaraq narkotik vasitələr saxlama və daşıma maddələrlə ittiham olunaraq 14 il arası azadlıqdan məhrum edilib. Koronavirusa yoluxanlar haqda gündəlik məlumatlara baxmayaraq Nazirlər Kabineti yanında operativ qərargah və digər qurumlar Azərbaycan bölgələri üzrə məlumatları açıqlamırlar. Yalnız rəsmi saytda aprelin 1-i üçün belə statistika dərc edilib. Həmin tarixdə ölkədə 359 yoluxmuş şəxs olub. Ən çox hal 146 Bakıda qeydə alınıb. Eyni zamanda Yasamal rayonunda 27 hal qeydə alınıb. 98 nəfər yoluxmuş xaricdən gəlib. Sonra Cənub bölgəsinin rayonları gəlir. Lənkəran 18, Cəlilabad 15, Səlyan 12. Abşeron rayonunda və Sumqayıt şəhərindən müvafiq olaraq 11 və 9 yoluxmalı qeydə alınıb. Tovuzda 5, Neftçalada 4 yoluxmalı qeydə alınıb. Digər 18 rayonda 1-dən 3-ədək yoluxma qeydə alınıb. Həmin tarix üçün yoluxmanın olmadığı yeganə coğrafi bölgə kimi Naxçıvan Muxtar Respublikası göstərilirdi. Ancaq bir neçə gün sonra Naxçıvan Muxtar Respublikası hakimiyyəti 18 yoluxma hadisəsinin olduğunu bildirdi. Ölkənin böyük şəhərlərində Gəncə, Mingəçevir yoluxma olmayıb. Qeyd edək ki, aprelin 8-də mətbuat konfransında operativ nümayəndələr bildirdilər ki, Azərbaycanda epidemiyanın yayıldığını göstərən qırmızı zonalar yoxdur. Eyni zamanda Bakıda çox sayda yoluxan olması paytaxt əhalinin sıxlığı ilə izah edilib. Ötən ilin aprelində təhsil aldığı 162 saylı məktəbin 3-cü mərtəbəsindən özünü atıb intihar edən 14 yaşlı Elina Aceyvan ailəsi bu işdə polislərin əməlinə hüquqi qiymət verilməsini istəyir. Bu barədə Elinanın anası Sevil Hüseynovanın vəkili Sevinc Əliyeva danışıb. Vəkil deyir ki, polislərlə bağlı məsələnin araşdırılması üçün təxminən ay yarım əvvəl prokurorluğa müraciət ediblər. Fakt üzrə cinayət işi başlamasına polislərin çağırılıb dindirilməsini istəyiblər, amma indiyənədək prokurorluqdan cavab ala bilməyiblər. Müraciətimizə 15 gün ərzində baxıb cavab verməli idilər. Ya cinayət işi başlanmalıdır, ya da cinayət işi başlanmasının rədd olunmalı idi. Biz də narazı qalsaq, rədd qərarını məhkəməyə şikayət verə bilərik, amma heç bir cavab yoxdur. Sevinc Əliyeva bildirir ki, Elina özünü atandan sonra onu direktorun otağına gətirib, 2 saata yaxın təcili tibbi yardım çağırmayıblar. O zaman otaqdakı çoxsaylı adamlar arasında 2 polis əməkdaş da olub, amma onlar da hadisə yerinə gələn kimi təcili yardım çağırmayıblar. Həkimə polislərin ora gəlişindən təxminən 20 dəqiqə sonra zəng oldu. Bizim məqsədimiz çox adamın cəzalandırması yox, hər tərəfli araşdırma aparmasıdır. Polislər çağırıb dindirilsin. Bəlkə cavabları olacaq ki, niyə onlar da digərləri kimi direktoru gözləyiblər? Dərhal təcili yardım çağırmayıblar. Tutaq ki, məktəbin işçiləri direktordan asılı adamlar olub, polislər ki, onun tabeliyində deyil. Niyə direktoru gözləyiblər? Adamı dəhşətə gətirən odur ki, uşaq inildəyə qalıb, ətrafına toplaşmış o qədər yetkin adamın heç biri təcili yardım çağırmayıb. Müdafiəçinin sözlərinə görə Sabayalı rayonu 8-ci polis bölməsinin əməkdaşı və yetkinlik yaşına çatmayanlarla iş üzrə inspektorun təcili yardım çağırmamışdan ən azı 20 dəqiqə öncə hadisə yerində olması iş materialı ilə sübut olunur. Ağır vəziyyətdə olan şəxs üçün yardım çağırmaq polis haqqında qanuna görə polislərin borcudur. Sözgedən polislər Elinanın ölümü ilə bağlı həm istintaqda, həm də məhkəmədə dindirilib, amma dindirmə zərər çəkmiş tərəfi qane etməyib. Bugün aprelin 10-da Azərbaycan Xalq Cəbhəsi Partiyasının Ali Məclisinin üzvü Nicat Abdullayev yaşadığı evdən çıxarkən polisin saxlandığı bildirilib. Bu barədə AXCB-dən məlumat verilib. Çox güman ki, Nicat Abdullayev dünən aprelin 9-unda həbs edilmiş AXCB fəalları Faiq Əmirov və Ruslan Əmirov kimi karantin rejimini pozmaq ittiham edəcəklər. Amma əsl səbəb Nicat Abdullayevin siyasi fəaliyyətidir. Bu deyilənlər hələlik Daxili İşlər Nazirliyinə münasibət öyrənmək mümkün olmayıb. Amma rəsmlər bir qayda olaraq ölkədə insanların dinc siyasi fəaliyyətlərinə görə həbs olunması ilə bağlı deyilənləri qəbul etmirlər. Azərbaycan Tibb Universitetinin tədris cərrahiyyə klinikasında 6 yaşlı uşaq koronavirusdan müalicə olunur. Bu barədə Azərbaycan Tibb Universiteti mətbuat xidmətinə məlumat verib. Tanınmış uşaq cərrahı Azərbaycan Tibb Universitetinin uşaq cərrahiyyəsi kafedrası müdürü hazırda koronavirusu xəstələrin müalicəsi olunduğu tədris cərrahiyyə klinikasının baş həkimi Ramiz Poluxov deyib ki, uşaqların koronavirusa yoluxmadığını demək düzgün deyil. Onlar da bu virusa yoluxdu. Ümumiyyətlə, uşaqlar gənc nəsli bu infeksiyanı adətən yüngül, çox zamanda simptomsuz keçirlər. Təbibin açıqladığı məlumatda da bildirilir ki, Azərbaycanda yoluxanlar arasında 2 yaşlı uşaq da var. Bizim klinikada da 6 yaşlı uşaq müalicə olunur. Ona görə də uşaqlar koronavirusa yoluxmur demək doğru deyil. Yaşlı insanlar uşaqları da qorumaq lazımdır. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.